Mirzə Fətəli Axundov adına Milli Kitabxanada Nizami Gəncəvi ilinin açılışı ilə bağlı tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Milli Kitabxananın direktoru Kərim Tahirov sözü Azərbaycan Respublikası Mədəniyyət Naziri Anar Kərimova verib. Anar Kərimov bildirib ki, Azərbaycan Respublikası Prezidentinin 5 yanvar 2021-ci il tarixli sərəncamına əsasən 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ilə elan olunub. Son illərdə ölkə rəhbərliyi tərəfindən ya İslam həmrəliyi ili olsun, ya İmadəddin Nəsiminin ili olsun, ya multikulturalizm ili olsun, bu bütün illərin dalbadal cənab prezidentimiz tərəfindən elan edilməsi bir daha da göstərir ki, ölkə rəhbərliyimiz milli mənəvi dəyərlərə, onların Azərbaycanda və Azərbaycandan kənarda təbliğ olmasına nə qədər böyük əhəmiyyət, önəm verilir. Tədbirdə çıxış edənlər, xalq yazıçıları Elçin, Kəmal Abdullah, millət vəkili Nizami Cəfərov, Azərbaycan Respublikası Milli Məclisi Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva, Yazıçılar Birliyinin katibi Rəşad Məcid, Nizami Gəncəvi irsinin təbliğində tərcümə işinin vacibliyini vurğulayıblar. Bilirsinizmi, biz 21-ci ilə qalib xalq kimi daxil olduq. Amma biz qalib xalq olmaq mədəniyyətini dünyaya nümayiş etdirə biləcəyik mi? Bax, bu kimi suallar insanı bugün düşündürür və mən bu düşüncələrimin, bu suallarının cavabını cənab prezidentin bu ili məhz nizami ili elan eləməsində görürəm. Çünki Azərbaycan mədəniyyətinin, Azərbaycan mentalitetinin dəyərli bir nümayəndəsi olan bu kimi dualar Azərbaycan xalqının qalib xalq olmağa layiq olduğunu bir daha dünyaya göstərəcək. Mənim atam da ədəbiyyatçı idi və mənim atamın ilk mənə kitab hədiyyəsi ilk dəfə məktəbə gedən gün Nizaminin əsəri idi və atam onu mənə verəndə, mən o kitabı hələ də saxlayıram, bu sənin cehizindir dedi. Mən onun anlamını illər sonra daha geniş anlamağa başladım. Kiçik yaşlarımızda Nizamini tanımağa başladıq. Amma Nizamini daha geniş tanımaq və daha geniş anlamaq bugün ilk öncə öz gənclərimiz arasında bu işlərin aparılmasına çox ehtiyac var. Geniş fikir mübadiləsindən sonra Nizami Gəncəvi irsi ilə bağlı virtual sərgi təqdim edilib. Tədbirdə həmçinin xalq artisti Məlikə Əsədova və əməkdar artist Elşən Rüstəmov Nizami Gəncəvi poeziyasından nümunələr səsləndiriblər.